Müğənninin Nura Sürü Elgezlə izlə verilişində qonaq olub. Bigaz xəbər verir ki, müğənninin veriliş zamanı ailəsi ilə bağlı açıqlamaları ilə hər kəsi şokka salıb. Belə ki, sənətçi ona atasının yox, atalığının adını daha çox çəkməsinə tənqid edənlərə cavab verib. O bildirib ki, uşaq olarcən doğma atası az yaşlı qızı hamilə buraxıb, anasından boşanaraq onunla evlənib. Ona görə müğənninin atasını başlaya bilməyib. Hər kəs mənə deyir, "Niyə hər zaman atamın yox, atalığımın adını çəkirəm?" Çünki mən atamdan atalığı görməmişəm. Biz uşaq olanda atam bir az yaşlı xanımla münasibətdə olub hamilə buraxmışdı. Anama da dedi ki, xanımın yaşı azdır. Sən məndən boşan, mən onunla evlənim ki, polis tutmasın. Onlar rahat şəkildə oturub söhbət edib ayrıldılar. Daha sonra anam da o adamla ailə qurdu. Həmin xanımla ailə qurandan sonra 5 uşağı oldu. Biri rəhmətə getdi, 4-ü qaldı. Daha sonra özü də rəhmətə getdi. Atam rəhmətə gedəndə heç getmədim də yanına. Atalığım isə elə edirdi ki, onun öcəy olduğunu mən hiss etmirdim.